2021-ci il Nizami Gəncəvi ilə bağlı olaraq Azərbaycan Dövlət İqtisad Universiteti, Gəncə Şəhər İcra Hakimiyyəti və Paşa Holding Şirkətlər Qrupunun baş sponsorluğu ilə 3-cü İqtisadiyyat və İdarətmə sahəsində magistr və doktorantların beynəlxalq elmi konferansının keçirilməsi nəzərdə tutulur. Konferans artıq bundan öncəki 2 ildə uğurlu bir şəkildə öz işini yekunlaşdırıb. Birinci ildə ənənəvi formada keçirilsə də, ikinci ildə pandemiya şəraiti nəzərə alınaraq həm açılış mərasimi, həm seksiyalar onlayn qaydada təşkil olunub və konferans günlərində 400-ə yaxın məruzə keçən il onlayn qaydada məruzə olunub. Artıq bu ilki konferansı Nizami Gəncəvi ilinə həsr edib və Nizami Gəncəvi və dayanıqlı inkişaf mövzusunda keçirtməyə qərar aldıq. Və Nizami Gəncəvi ilinə yaxınlıq baxımından da konferansın ümumi təşkilatçılıq işlərini Gəncə şəhərində keçirməyi nəzərdə tutmuşuq. Konferansın seksiyaları isə və konferans çərçivəsində keçiriləcək workshoplar isə onlayn qaydada keçiriləcək. Konferans seksiyaları elektron platforma üzərində həyata keçiriləcək və dünyanın 34 müxtəlif ölkəsindən 400-dən artıq məruzə çıxış olacaqdır. Eyni zamanda konferans günlərində sosial media hesablarından canlı yayımlanan 16 aktual mövzuda workshop keçiriləcəkdir ki, bu mövzularda da dünyanın müxtəlif ölkələrindən olan BMT-dən, UNDP-dən, Dünya Bankının nümayəndələrinin iştirakı ilə 64 mütəxəssis iştirak edəcəkdir. Burada yaşlı şəhərlər, ağıllı şəhərlər, eyni zamanda Nizami Gəncəvi ilçisi ilə bağlı da workshoplar keçiriləcəkdir. Konferansın xülasələr kitabı, konferansın workshop katalog kitabı, eyni zamanda proqramı artıq nəşr olunmaq üzrədir. Bundan əlavə açılış mərasimində Gəncənin mədəni tarixi irsi, Nizami Gəncəvi irsi ilə bağlı olaraq mədəni tədbirlərin keçirilməsi, eyni zamanda tədbirin təşkilatçısı olan İqtisad Universitetinin Beynəlxalq Məşqlər Doktorantur Mərkəzinin tələbələrinin, əməkdaşlarının, eyni zamanda UNEK-in tələbələrinin rəsm sərgisi, Nizami Gəncəvi ilinə, Qarabağ müharibəsinə həsr olunmuş rəsm sərgisinin keçirilməsi nəzərdə tutulmuşdur.